Bir daha salam əziz Baku FM izləyiciləri, yaxın əyləşin, yaxın əyləşin, Ramiz Mehdiyev danışır. Belə ki, bilirsiniz, bu günləri AMIA'nın iclası keçirildi və AMIA son qərarını verdi. Ramiz Mehdiyevin istefası qəbul edildi. Bununla bağlı açıqlamalar verildi. Ramiz Mehdiyev iclasdan sonra danışmamışdı, danışmaq istəmirdi. Daha sonra artıq məcburiyyət qarşısında neylədi? Keçdi kameralar arxasına və o nəhəng adamı, o vaxtı ki, o prezident administrasiyasının rəhbəri olanda o nəhəng adam vardı, Ramiz Mehdiyev. Ramiz Mehdiyevi bilirsiniz necə yola saldılar? Ramiz Mehdiyev baş aşağı şəkildə nə bilim, elə yola saldılar ki, yəni Ramiz Mehdiyev özü özünü bu vəziyyətə mi gətirdi, yoxsa onu qəsdən mi bu vəziyyətə gətirdilər? Çox maraqlı bir videodur. Danışmaq istəmədi, çünki danışmaq istəməməsi belə artıq bu adamın inciyi düşdüyündən, küsdüyündən xəbər verir. Gəlin, gəlin izləyək, gəlin izləyək. Ürəyim dözmədi. Mən o boyda Ramiz Mehdiyevi o cür görəndə ürəyim dözmədi. Hesab edirəm ki, müəyyən akademiyanın daxilində yaranmış müəyyən gərginlik, eyni zamanda akademiyanın ətrafında cəmiyyətdə elmi olan münasibət, elmlər akademiyası olan münasibət və əlbəttə ki, onun özünün şəxsi sağlamlığı, çünki onun yaşı da sağlamlığı da imkan vermirdi ki, bu ağır islahatları həyata keçirə bilsin. Yəni, bir səbəbdən getmir söhbət. Bir neçə səbəb var ki, həm akademiyanın daxilindəki olan mövcud vəziyyət, onun ətrafında yaranmış vəziyyət, onun yaşı və səhhəti güman edirəm ki, bütün bu məsələləri gətirib ona çıxartdı ki, o istefa ərizəsi ilə Azərbaycan alimləri müraciət edir. Azərbaycan Milli Elmlər Akademiyası keçmiş Sovet ölkəsindən qalan bir qurum kimi. Dostlar, deməli burada Ramiz Mehdiyev danışmadı, danışmadı, danışmadı. En sonda avtomobile minen de bir söz işletti. Yəqin ki eşittiniz her biriniz onu. Bir söz işletti. Dedi ki ben size açıklama vermeyi istemiyorum. Deyir, bilirsiniz ne yayılmalıydısa, ne deyilibsə demeli ora qədərdi. Adam ona verilen hiçbir suala cevap vermedi. Defelerle jurnalistler tekrarladılar ki Ramiz müəllim sizin Təhlükəsizlik Şurasında olan vəzifəniz yerində qalır yoxsa yox? Bilirsiniz, bu əslində çox yaxşı sual idi və yerində verilmiş sual idi. Səbəbi o idi ki, Təhlükəsizlik Şurası zarafat bir post deyil. Bu adam Azərbaycan hakimiyyətinin ən iri qollarında əyləşib. Onları caynaq altında saxlayır. Və həmçinin də Təhlükəsizlik Şurasından söhbət gedir. Və Ramiz Mehdiyev hələ də Təhlükəsizlik Şurasının üzvüdür. Mən inanmıram ki, o postdan da istefa verər. Çünki bir halda istefa verər ki, onda artıq ölkə rəhbəri çağırar, onu deyər ki, bəsdir. Amma son durumlara baxarkən, mən sadəcə yaşlanmış bir qocanın, açıq danışacağım, bir qocanın uşaq xarakterində küsməsini yamsılıyor. Burada başqa, bu videodan başqa heç nə görmək olmur. Baxın, bu təkrar izlədəcəm sizə, təkrar baxaq. İxlas olmasa? Yaxşı keçir, biz özə verin. Bazen Dövlət Təhlükəsizlik Şurasında üzvlüyünüz qalacaq, yoxsa oradan da çıxacaq? Qurtardıq, qurtardıq. Qurtardıq. Bundan sonraki fəaliyyətiniz. Bazen Dövlət Təhlükəsizlik Şurasında da üzvlüyünüz qalacaq mı? Yoksa oradan da istifa verirsiniz. Verildi mi istifa? Buraya yemişsiniz. Məlumatı veribdir. Ondan artıq məlumat mən verməyə yetər gözləyirəm. Sağ ol. Eşitdinizmi? Yəni, mən sizə artıq heç nə demirəm, nə deyilməliydisə onu sizə deyiblər. Amma onun gəlişi kadrı da vardı, AMEA'ya gəliş kadrı var idi. Başqa ruhla gəlmişdi, onu başqa cür qarşılayacaqlar, iclasda ona başqa
formada. Bəlkə də hesab edir ki, ona deyəcəklər, Ramiz müəllim getmə, istifanızı qəbul etməyək falan. Yəqin ki, çox güman ki, çıxıb iclasa, iclasa da deyiblər ki, qoca, bəsdir də, gedmək yaşındır. Və bir məsələ var, Laf TV-nin efirində Misir Mərdanov, keçmiş təhsil naziri, hal-hazırda da AMEA-da professordur və Misir Mərdanov Ramiz Mehdiyevi ağ yudu qara sərdi. Təsəvvür edin, adam haqqında nələr danışdı, Misir Mərdanov nəyə görə bu vaxta qədər danışmırdı, Misir Mərdanovu danışdıran nə idi, danışdıran kim idi, çox maraqlı bir hadisələr baş verir əslində Azərbaycanda. İndi keçək Ramiz Mehdiyevin getmə səbəbinə. Sən demə, Ramiz Mehdiyev küsməyibmiş, getmək səbəbi isə buymuş. Açıqlama var, gəlin onu da izləyək bir yerdə. Hesab edirəm ki, müəyyən akademiyanın daxilində yaranmış müəyyən gərginlik, eyni zamanda akademiyanın ətrafında cəmiyyətdə elmi olan münasibət, elmlər akademiyasına olan münasibət və əlbəttə ki, onun özünün şəxsi sağlamlığı. Çünki onun yaşı da, sağlamlığı da imkan vermirdi ki, bu ağır islahatları həyata keçirə bilsin. Yəni, bir səbəbdən getmir söhbət. Bir neçə səbəb var ki, həm akademiyanın daxilindəki olan mövcud vəziyyət, onun ətrafında yaranmış vəziyyət, onun yaşı və səhhəti güman edirəm ki, bütün bu məsələləri gətirib ona çıxartdı ki, o istifa ərizəsi ilə Azərbaycan alimlərə müraciət edir. Azərbaycan Milli Elmlər Akademiyası keçmiş Sovet ölkəsindən qalan bir qurum kimi əlbəttə ki, o yeniliyə transformasiya olunmalıdır. Dəyişməlidir, inkişaf etməlidir, bazar iqtisadiyyatının tələblərinə uyğunlaşmalıdır, ölkəmizdəki innovativ iqtisadi formalaşmasının yaxından iştirak etməlidir, Azərbaycanın tarixi, dili, keçmişinə yeni prizmadan yanaşmalıdır. Yaxşı, mənim, bəs bunları edə biləcək namizəd sizcə kimdir? Bu, Azərbaycan Milli Elmlər Akademiyasının üzvləri. Burada konkret bir nəfərdən söhbət getmir. Yəni, söhbət ondan gedir ki, bizlər hamımız akademiyanın üzvləri əl-ələ verib, dövlət başımızın rəhbərliyi altında və eyni zamanda Azərbaycanın digər elmi müəssisələrində, ali təhsil müəssisələrində olan qurumlarla dərindən inteqrasiya olunmalı, onlarla bir yerdə bax bu qüvvələrin qarşısında problemlər həll etməli. Yəni, bu açıqlamadan siz nə başa düşdünüz? Mən belə bir şey başa düşdüm ki, adam artıq deyir, açıq-aşkar deyilir, da başa düşməyə də ehtiyac yoxdur. Açıq-aşkar deyir ki, adam qocalıb, yaşı əl vermir ki, islahat keçirsin. Bax, bu məsələ var. Yəni, Ramiz Mehdiyev islahatlara açıq biri deyil. Ramiz Mehdiyevin islahatlarla bağlı ön görüşü, dünya görüşü qalıb SSR-i dövründə. Konkret Ramiz Mehdiyev aşağılanaraq yola salındı. Ramiz Mehdiyev haqq elədiyi formada yola salındı. Mən belə hesab edirəm ki, adama sonda haqq etdiyi münasibəti göstərdilər. Və yaxşı da yola salıblar, belə də lazım idi. İndi qaldı son bir həmlə, Ramiz Mehdiyevin son həmləsi nə olacaq? Maraqlıdır və qaldı son bir məsələ. Adam Təhlükəsizlik Şurasından istifa verəcəkmi? Əgər yaşı ilə bağlıydısa problem, yaşı ilə bağlıdırsa, sadəcə pensiyada oturub dincəlmək istəyirsə, nəvələri ilə oynamaq istəyirsə, buyursun, yaxşı yol getsin, Təhlükəsizlik Şurasından da istifa versin. Amma yox, sadəcə bu küsmüşdü, bir ərköyünlük elədi, uşaqcasına davrandı. Bilirsiniz də, artıq qocalandı adam getdikcə əfəlləşir, qocaldıqca uşaqlaşır deyirlər. Ona görə, indi dedi ki, bəlkə belə bir açıqlama irəli sürərəm. Mən də deyərəm ki, istifa eləyirəm, vapşı küsürəm. Amma nəticə itibarilə o deyil. Nəticə itibarilə bu məsələ çox ciddi qarşılandı. Adam son məqaləsində özü-özünü bitirdi və kariyerasının nöqtəsini mən belə hesab edirəm ki, boz kardinal olaraq qoymadı. Və haqqında deyilən deputatların Ramiz Mehdiyev vəzifədə olanda adını çəkməyə qorxan
minlərlə insan var. Nəinki iqtidar cəhbəsi, hətta müxalifət cəhbəsindən nə qədər adam vardı ki, Ramiz Mehdiyevin adını çəkməyə qorxurdu. İlham Əliyevin adını çəkirdilər. İlham Əliyevi açıqca tənqid edənlər vardı. Ramiz Mehdiyevin adını dilinə gətirməyə qorxanlar var idi. Bu günləri amma hətta parlamentdə, Milli Məclisdə Ramiz Mehdiyev bar-bar bağırırlar Ramiz Mehdiyev haqqında. Və belə, boz kardinalı, qoca canavarı, qoca qurdu beləcə Azərbaycan xalqı və AMİA yola saldı. Gedişini bir də izləyək, onunla da kadrımızı bitirək. Yaxşı keçib, icazə verin. Razmən, dövlət təhlükəsizlik şurasında üzvlüyünüz qalacaq, yoxsa oradan da çıxacaqsınız? Qutardıq. Bundan sonraki fəaliyyətiniz? Razmən, dövlət təhlükəsizlik şurasında da üzvlüyünüz qalacaq mı? Yoxsa oradan da istifa verirsiniz? Verildi mi istifa? Bunu yemişsiniz. Məlumatı veribdir. Ondan artıq məlumat mən vermək yetər gözləyir.